Son illərdə ölkəmizdə kiçik ailə biznesi və ailə təsərrüfatlarının inkişafını təşviq etmək və regional inkişafa töhfə vermək məqsədi ilə icra olunan layihələr arasında ABAD layihəsinin xüsusi yeri var. ABAD Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən irəli sürülən və 23 sentyabr 2016-cı ildə yaradılmış publik hüquqi şəxsdir. O, dayanıqlı inkişaf məqsədlərinin əldə olunmasına dəstək verməyə nəzərdə tutan yeni sosial innovasiya konsepsiyasıdır. Layihənin məqsədi kiçik və orta sahibkarlığın inkişafı, məşğulluq səviyyəsinin artırılması, rəqabət qabiliyyətli ailə təsərrüfatlarının formalaşdırılması, ölkədə regionların və kənd təsərrüfatının inkişafına dəstək verməkdir. Qeyri-kommersiya və sosial yönümlü qurum olan ABAD yeganə ictimai təşkilatdır ki, ailə təsərrüfatlarının ideyadan rəflərə daşınmasına kömək edir. ABAD istehsalın planlaşdırılmasından məhsulların satışına qədər olan bütün biznes prosesinin idarə edilməsini həyata keçirir, əldə olunan gəlirin ailələrə köçürülməsini təmin edir. Ailələr öz bizneslərini qurmaq üçün ictimai və özəl qurumlarla birbaşa qarşılıqlı əlaqə saxlamır. Bu funksiya ABAD tərəfindən həyata keçirilir. ABAD ailələr üçün bacarıqların inkişaf etdirilməsi təlimləri də təşkil edir. Vahid pəncərə anlayışından istifadə etməklə ailə məhsullarının sertifikatlaşdırılmasını təmin edir. Layihənin mütəxəssisləri ailələrə bazar yönümlü qablaşdırma hədləri və məhsulların dizaynları ilə bağlı köməklik göstərir, supermarket zəncirlərindəki ailə məhsullarının satışını, habelə onların daşınması və saxlanmasını idarə edirlər. ABAD əl sənətkarlığı məhsullarının satışını öz incisənət mərkəzlərində təşkil edir. Bu ilin martında İçəri şəhərdə ABAD-ın ilk incisənət mərkəzi açılıb. İyunda isə ikinci incisənət mərkəzi Heydər Əliyev Beynəlxalq Hava Limanında istifadəyə verilib. Balakəndə ABAD mərkəzinin yaradılması da olduqca önəmlidir. Prezident İlham Əliyev Balakəndə ABAD mərkəzinin açılışında iştirak etdi. Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov Prezident İlham Əliyevə mərkəz barədə məlumat verdi. Balakən və ona bitişik rayonların artan potensialını, layihəyə olan marağı bu səbəbdən də artan iş həcmini nəzərə alaraq Balakəndə regional ABAD mərkəzin təsis edilməsi məqsədə uyğun hesab edilib. Dövlət başçısına rayonun Katex kəndində yerləşən Balxurma müəssisəsinin 2016-2017-ci illər üzrə fəaliyyəti və gələcək planları ilə bağlı da məlumat verildi. Qeyd edildi ki, Balxurma müəssisəsinin işi 15 nəfərdən 85 nəfərə çatdırılacaq. İlkin 5 milyon manat kapital qoyulan müəssisəyə əlavə olaraq 12 milyon manat investisiya cəlb olunacaq. Məhsul daxili bazardan əlavə MDB, Avropa və Ərəb ölkələrinə ixrac olunacaq. Balxurma müəssisəsinin gələcək planlarına yeni korpusların tikintisi, gündəlik istehsal sayının 45 min ədəd xurmadan 150 min ədəd xurmaya, iş yerlərinin sayının isə 200 nəfərə çatdırılması daxildir. Ötən ilin oktyabrında Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti və Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi arasında ABAD mərkəzlərin fəaliyyət sahələrində korporativ əməkdaşlıq sazişi imzalanıb. Əməkdaşlıq çərçivəsində Balakən rayonundakı ABAD layihəsi ikinci pilot layihə olaraq müəyyən edilib və SOKAR-ın dəstəyi ilə 12 ailəyə 9 meyvə, 2 süd və 1 ət emal etməyə imkan verən xüsusi istehsal avadanlıqları ilə təchiz edilmiş konteynerlər təhvil verilib. Dövlət başçısı burada layihə çərçivəsində Balakəndə və digər rayonlarda istehsal edilən məhsullara baxdı. Balakən rayonundan 4 nəfər əl işi məhsulları istehsal edən sənətkar hazırda ABAD layihənin iştirakçısıdır. Burada layihə çərçivəsində 280 kvadrat metrə yaxın sahəsi olan 2 mərtəbəli inzibati bina inşa edilib. Binadakı iş otaqları zəruri avadanlıqla təchiz edilib. Binada həmçinin təqdimat və görüş salları laboratoriyada fəaliyyət göstərəcək. Burada eyni zamanda ümumi sahəsi 640 kvadrat metrdən çox olan və müxtəlif temperaturlu rejimlərdə fəaliyyət göstərəcək ambar kompleksi də var. Sonra Prezident İlham Əliyev burada rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Mən yenidən Balakən rayonunda səfərdəyəm. Çox məmnunam ki, növbəti dəfə Balakənə səfər edirəm. Bu mənim sayıcə 5-ci səfərimdir. Və bu özlüyündə onu göstərir ki, Azərbaycan dövləti Balakən rayonunun inkişafına çox böyük diqqət göstərir. Və bu diqqət və qayğı nəticəsində Balakən rayonunda işlər yaxşı gedir. Rayon inkişaf edir. Bir çox önəmli layihələr icra edilir. Sosial layihələr, iqtisadi layihələr, bizneslə bağlı olan layihələr, infrastruktur layihələri. Bir sözlə, hər tərəfli inkişaf təmin olunur Balakəndə və
Əlbəttə ki, gələcək illərdə bu inkişaf daha da sürətlə gedəcək. Bugünə qədər rayonda bir çox önəmli sosial layihələrin icrası təmin edilmişdir. Bölgələrimizdə ən böyük həstəxanalarından biri Balakəndə bir neçə il bundan əvvəl tikilmişdir, təxminən 200 çarpaylıq gözəl həstəxanadır. Olimpiya mərkəzi, gənclər evi, digər sosial obyektlər, məktəb tikintisi sürətlə gedir. Mənə verilən məlumata görə 26 yeni məktəb tikilib, bir neçə məktəb təmir edilib. Yəni, bu çox önəmli sosial sahədir və bu sahə çox böyük vəsait tələb edir və Azərbaycan dövləti bu vəsaiti təmin edir. Qazlaşma Balakən rayonunda 100% səviyyəsindədir. Heç ölkə üzrə hələ ki bu səviyyə çatmamışdır. Ölkə üzrə qazlaşmanın səviyyəsi 93%-dir. Balakəndə isə 100%. Elektrik enerjisi ilə problemlər öz həllini tapır. Kənd yolları salınır. Artıq bugün növbəti kənd yolu layihəsinin açılışını biz qeyd etdik. Növbəti illərdə digər kəndlərə yollar salınacaq. Siz yaxşı bilirsiniz ki, zəlzəldən sonra Azərbaycan dövləti zərər çəkmiş vətəndaşlara öz maddi yardımını göstərdi. 7000-dən çox fərdi ev ancaq Balakən rayonunda dövlət hesabına tikilmişdir. 2000-dən çox ev əsaslı təmir edilmişdir. Yəni, bu hesab edirəm ki, bir göstəricidir. Çünki ağır vəziyyətə düşən soydaşlarımızın problemlərinin həlli üçün dövlət öz dəstəyini əsirgəmədi. Və bugün Balakən rayonunda sosial-iqtisadi inkişaf yaxşı səviyyədədir. Abad mərkəzinin yaradılması da bunun bariz nümunəsidir. Bu sayca ikinci abad mərkəzidir. Birinci Masallıda yaradılıb, ikinci də Balakən rayonunda. Və bu mərkəzin fəaliyyəti nəticəsində minlərlə insan işlə təmin olunacaq. Özünü məşğulluq proqramı sürətlə icra ediləcək. Mən bu barədə artıq bütün müvafiq tapşırıqları vermişəm ki, növbəti illərdə özünü məşğulluq proqramı geniş vüsət almalıdır Azərbaycanda. Dövlət isə öz növbəsində bu şəraiti yaradır. Artıq mənə verilən məlumata görə Balakən rayonunda 12 konteyner vətəndaşlara təqdim edildi və o konteynerlərdə indi artıq məhsul istehsal olunur. Bu mürəbbələr artıq sizin məhsulunuzdur, gözəl qablaşdırılıb və həm daxili bazara çıxarılır, həm xarici bazarlara da çıxarılacaqdır. Eyni zamanda bugün bir gözəl layihə haqqında bir daha mənə məruzə edildi. Əvvəllərdə məruzə edilmişdir. Bax, bu da sizin qabağınızda artıq paketlənmiş quru xurma məhsuludur. Ki, bu da artıq mənə verilən məlumata görə çox böyük xarici bazarlara çıxış imkanı var bunun. Və bir çox ölkələrdən indi sifarişlər verilib və bu istehsal geniş vüsət alacaq. Və nəinki Balakən rayonunun bütün ətraf rayonlarının xurması, yəni bazara çıxarılmayan xurma məhsulu gətiriləcək, emal olunacaq və belə gözəl şəkildə xaricə ixrac ediləcək. Vətəndaşlar yaxşı pul qazanacaqlar, ölkəmizə valyuta gələcək və eyni zamanda bu xurma istehsalının inkişafına növbəti təkan verəcəkdir. Buna görə Abad mərkəzin yaradılması Azərbaycanda sosial xidmətlər sahəsində aparılan islahatların nəticəsidir. Bilirsiniz ki, asan xidmət yaradıldı bir neçə il əvvəl Azərbaycanda. İndi 16 milyon 500 min müraciət olmuşdur bu mərkəzlərə. Növbəti mərhələdə asan kommunal mərkəzi və ABAD, ailə biznesinə dəstək mərkəzi də indi ikinci mərkəz burada açılır. Və əlbəttə ki, sahibkarlığın inkişafına, qeyri-neft sektorunun inkişafına bunun çox böyük müsbət təsiri olacaqdır. Və Balakən rayonunun sosial-iqtisadi inkişafı və ixrac potensialı böyük dərəcədə artacaq. İndi siz yaxşı bilirsiniz ki, biz
ölkəmiz üçün ənənəvi olan kənd təsərrüfatı sahələrini bərpa edirik və bu bölgənin imkanları, iqlim şəraiti və ənənələr nəzərdə tutulur. Çox geniş vüsət alan sahələr fındıqçılıqla bağlıdır. Baramaçılıq, tütünçülük, siz burada yaşayan insanlar yaxşı görürsünüz ki, son 1-2 il ərzində bu sahədə çox böyük artım var. Və bu insanların həyat səviyyəsinin yaxşılaşdırılmasına birbaşa müsbət təsir göstərir. Bir il ərzində Balakən rayonunda 2200 hektarda yeni fındıq bağları salınıb və bağların həcmi 7000 hektara çatıbdır. Ancaq növbəti illərdə əlavə minimum 3000 hektarda fındıq bağları salınacaq və bütün bunlar dövlət hesabına olan məsələlərdir. Yəni, dövlət lazım olan tinkləri gətirir, suvarma işlərini təşkil edir, kəndlərə şərait yaradır ki, onlar bu ağaclara qulluq edərək öz maddi vəziyyətini daha da yaxşılaşdırsınlar və xaricə valyuta gətirən məhsulları çıxara bilsinlər. Buna görə növbəti illərdə bu bölgə üçün həm Balakən rayonu, həm qonşu rayonların ənənəvi kənd təsərrüfatı sahələrinin inkişafı üçün daha da ciddi addımlar atılacaqdır. Və Balakən rayonunda hər dəfə olarkən burada gedən quruculuq, abadlıq işləri məni çox sevindirir. Daha çox məni sevindirən odur ki, Balakən rayonunda yaşayan insanlar vətənə bağlı olan insanlardır, vətənpərvər insanlardır. Balakən rayonunda, Azərbaycanda əsrlər boyu yaşayan bir çox xalqların nümayəndələri bir ailə kimi yaşayır, dostluq, qardaşlıq, mehribanlıq şəraitində yaşayır və bu bizim böyük sərvətimizdir. Və Azərbaycanda milli, dini zəmində yaranmış vəziyyət, yəni çox gözəl vəziyyət bir çox ölkələr üçün də maraq doğurur və bizim təcrübəmiz indi öyrənilir. Bizim siyasətimiz isə çox aydındır, açıqdır. Azərbaycan, Azərbaycanda yaşayan bütün xalqların vətənidir, doğma vətənidir və bizim həmrəyliyimiz və milli müxtəlifliyimiz bizim böyük sərvətimizdir. Təsadüfi deyil ki, keçən il Azərbaycanda multikulturalizm ili elan edilmişdir. Bu, hesab edirəm ki, tarixdə ilk dəfə olaraq hər hansı bir ölkədə belə bir təşəbbüs irəli sürüldü və bu əslində daha çox xaricə bir mesaj idi ki, bax, bu mümkündür. Yəni, birgə yaşamaq, qurmaq, dostluq, mehribanlıq şəraitində müxtəlif xalqların nümayəndələrinin yaşaması mümkündür və Azərbaycan timsalında bunu hər kəs görə bilər. Bu il isə İslam həmrəyliyi ilidir. Bu da yenə də bir çağırışdır. Çünki Azərbaycanda nə multikulturalizmlə bağlı, nə İslam həmrəyliyi ilə bağlı heç bir problem yoxdur. Biz sadəcə olaraq bu elanları etməklə bir siqnal veririk. Biz, əgər belə demək mümkündürsə, yol göstəririk ki, bütün müsəlman xalqları birləşsin. Onların arasında heç bir qarşı durma olmasın, anlaşılmazlıq olmasın. Və Azərbaycan timsalında biz görürük ki, buna nail olmaq mümkündür. Və Azərbaycan böyük coğrafiyanın bir hissəsidir. Qafqazın bir parçasıdır. Qafqaz vahid orqanizmdir. Qafqazda yaşayan bütün xalqlar, onların bir-biri ilə tarixi əlaqələri olub, qohumluq əlaqələri olub, dostluq, qardaşlıq olub və Azərbaycan, hesab edirəm ki, bütün Qafqaz üçün də çox önəmli bir ölkəyə çevrilibdir. Ona görə Balakəndə həm bu sahədə, həm iqtisadi, sosial sahədə, kənd təsərrüfatı, emal sənayesi sahəsində çox gözəl nəticələr var. Rayon gün-gündən gözəlləşir, abadlaşır, turistlərin sayı artır və mən indi Bakıya qayıdan kimi rayonun inkişafı ilə bağlı əlavə deməli, tapşırıqlar verəcəm ki, hələ ki, icra olunmayan layihələr də tezliklə icra olunsun və
növbəti açılışlarda biz bir də görüşək. Rayon İctimaiyyətinin nümayəndələri adından çıxış edən xanım Zurnayeva və Məhəmməd Bazarov Balakənin inkişafına göstərdiyi yüksək diqqətə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildirdilər. Möhtərəm cənab Prezident, rayonumuzun bütün əhalisi adından, abad ailələri adından biz sizi salamlayırıq. Balakənə xoş gəlmişsiniz. Cənab Prezident, bugün xalqımız sizin uğurlu siyasətinizi dəstəkləyir. Ölkəmizin inkişafı üçün həyata keçirdiyiniz tədbirləri alqışlayır. Siz hər zaman çıxışlarınızda qeyd edirsiniz ki, siyasətinizin mərkəzində Azərbaycan vətəndaşının rifahı durur. Və məhz bugün sizin təşəbbüsünüzlə Azərbaycan ailəsinə asan dəstək olan abadın yaradılması da bunun əyani sübutudur. Azərbaycan dövlətinin, cənab prezidentin daima Azərbaycan vətəndaşının, Azərbaycan ailəsinin yanında olduğunu göstərən abad layihəsinin Balakəndə yaradılmasını işləndə biz çox sevindik. Sevincimizin həddi hüdudu yox idi. Mən Şambul kəndində yaşayıram. Özündə kənd məktəbində müəllim işləyirəm. Buna baxmayaraq, əlavə təsərrüfat işləri ilə də məşğul oluram. Həyətimizdə fındıq bağımız var, meyvə bağımız var. Ancaq əvvəllər meyvələrimiz batırdı, ağaclarda batırdı, tökülürdü, xarab olurdu, meyvələrdən məhsul istehsal etmək olmurdu. Avadanlığımız yox idi, şəraitimiz buna imkan vermirdi. Hardasa gündə 15 kilo, 20 kilo mürəbbə cem hazırlayırdı, bunun da satışı biraz çətinliklər törədirdi. Buna görə də avada müraciət etdim. Və qısa bir zaman ərzində avadçı oldum. Və rayonumuza gətirilən 12 konteynerdən biri elə bizim həyətimizə qoyuldu. Bugün mən tam rahatlıqla, əminliklə deyə bilərəm ki, biz əvvəlki kimi gündə 20 kilo, 15 kilo deyil, 200 kilo, 300 kilo məhsul istehsal eləyirik. Nəinki öz bağımızdan, hətta qohum-qonşunun bağından, kənd cəmaatının bağlarından da biz məhsulu alıb istehsal edirik. Və bizim ailəmiz üçün meyvə bağı brendi yaradılmışdır. Məhsulumuzun satışından alınan vəsait isə birbaşa bank hesabımıza köçürülür. Məhsulların satışıdır, qablaşdırılmasıdır, daşınmasıdır, reklamıdır, dizayn işinə isə abad bizə dəstək olur. Bizim isə yeganə öhdəmizə düşən bir abadçı kimi yüksək məhsullarla keyfiyyətli məhsul hazırlamaqdır. Möhtərəm cənab prezident, biz hər zaman sizin Azərbaycan qadınına olan diqqət və qayğımızı hiss edirik. Kiçik sahibkarlıqla məşhur olan bir qadın kimi ölkəmizin mənə etdiyi dəstək bunun bariz nümunəsidir. Azərbaycan qadınına olan diqqət və qayğının ən böyük göstəricilərindən biri isə sizin sərəncamınıza əsasən bizim güvənc yerimiz olan, Azərbaycan qadınına örnək olan, Azərbaycan qadınına nümunə olan Mehriban xanım Əliyevanın birinci vitse prezident təyin olmasıdır. Bizə arxa dayaq olan Mehriban xanım Əliyevanın belə yüksək bir vəzifəyə təyin olması məhz sizin Azərbaycan qadınına olan etibarınız və inamınızın ən yüksək göstəricisidir. Cənab prezident, nəticəsində Azərbaycanımız günü gündən gözəlləşir, inkişaf edir, çiçəklənir, yüksək zirvələri fəth edir. Biz sizin rəhbərliyiniz altında gələcəyə böyük ümidlərlə baxırıq. Bir daha bunlara görə sizə minnətdarlıq edirik. Allah sizi qorusun, Allah sizin ailənizi qorusun. Bir daha diqqətinizə görə təşəkkür edirik. Cənab prezident, Balakən zəhmət keçiləri altında sizi salamlayır və Balakənə xoş gəlmişsiniz deyirəm. Bazarov Məhəmməd, Qaysa kəndində yaşayıram, meyvəçiliklə məşğul olurum. 15 hektar ərazidə meyvə bağımız vardır. Hər hektardan 40-45 ton məhsul yığırıq. Məhsulların bir hissəsini bazarda satırıq, bir hissəsi isə satıla bilmədiyi üçün xarab olurdu. Balakəndə yaradılmış abad mərkəzinə müraciət elədim. Bizim üçün konteyner ayırdılar. Konteynerdə yüksək səviyyəli avadanlıqlar yerləşdirilmişdi. Məhsullarımız artıq mürəbbə, cem, pavidlə olmaqla Bal Məkan brendi altında Azərbaycanın daxili bazarında böyük supermarketlərə və xarici bazara çıxma imkanı əldə etmişdir. Cənab Prezident, təsərrüfatımız həm də tinçiliklə məşğul olur. Biz meyvə tinləri istehsal edirik. İstehsal etdiyimiz tinlər Azərbaycanın daxili bazarı ilə yanaşıb xarici bazara da çıxarır. Artıq 2016-cı ildə biz Rusiya Federasiyasının Qızılay vilayətinə 15 mindən çox tinli satmışıq. Bu işi Dövlətimizin qayğısı ilə daha da inkişaf etdirməyi fikirləşirik. Cənab Prezident, Balakən bilirsiniz ki, kənd təsərrüfatı rayonudur. Burada fındıqçılıq, baramaçılıq, tütünçülük kimi sahələr ənənəvi sahələrdir və bunlar inkişaf etdirilir. Sizin diqqət və qayğınızla Balakəndə fındıq bağları daha da çoxaldılır, tütün plantasiyaları daha da çoxaldılır. Baramaçılığın inkişafı üçün xaricdən gətirilmiş yeni tut tinləri əkilmişdir ki, bunlar da öz keyfiyyətinə görə seçilir. Yarpağın çoxluğuna görə seçilir. Bu da Azərbaycanda
gələcəkdə baramaçılığın inkişafı üçün bir stimul yaradacaqdır. Balakən zəhmətkeşləri gündən görə firavan yaşayır, gözəl yaşayır, həyat şəraiti yaxşılaşır. Cənab Prezident, sizin Azərbaycan brendi kimi yaratdığınız asan xidmət insanlara asanlıq gətirir, rahatlıq gətirir və yəqin ki, abad da biz sahibkarlar üçün abadçılıq yaradacaq. Bizə göstərdiyiniz bu qayğıya, bu diqqətə görə sizə həm Balakən zəhmətkeşləri adına, həm də abadçılar adına təşəkkürümü bildirirəm. Çox sağ olun. Allah da Allah sizin ailənizdə cafallı olsun. Çox sağ olun. Təşəkkür edirəm. Avadanlığını artıq siz indi işlədirsiniz. Bəli. Çox rahatçılıqdır. Əziyyət çəkirdik. Hər şəraitini eləmək, ev şəraitini bunu eləmək üçün. Amma bugün çox rahatçılıqdır. Onun adamın işini görən adamlarımız var. Və daha gözəl, daha dünya standartlarına uyğun keyfiyyətli məhsulları istifadə edəmək. Qabları hardan götürürsünüz? Azərbaycanın istehsalı. Siz göndər sifariş əsasında bizdə istehsal olunur bu qablar. Bu qablar bizdə istehsal olunur. Alırıq, təhvil veririk. Sonra da bu gəlir bura laboratoriyadan yoxlanılır. Sertifikat alırıq. Çox gözəl. Əminəm ki, dadı da gözəl. Əsəsələr görürüm. Bağlı. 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 Bu asanlıq. Bu oradan. Burada arıçılıq necə? Balakəndə inkişaf edir. Arıçılıq da çox güclü inkişaf edir. Yoluna gələndə gördüm burada. Çox güclü inkişaf edir. Cənab Prezident. İndi burada meyvə batmayacaq da. İndi saxla bilməyən. Bir də ki, bizim mürəbbələr çox keyfiyyətli, tatlıdır. Burada da təbiət də gözəldir. Ona görə burada meyvə də çox şirindir.